Bakıda keçirilən ATƏT Parlament Assambleyasının 2 yıl sessiyasında çıxış edən Danimarkalı nümayəndə heyətinin üzvləri Azərbaycandakı ictimai-siyasi vəziyyət haqqında danışıblar. Danimarka nümayəndə heyətinin üzvü cənab Karsten Larsen Azərbaycandakı siyasi həbslərə, söz azadlığı haqqında problemlərə toxunub. Karsten Larsen bildirib ki, hal-hazırda Azərbaycanda həbsdə siyasətçilər, jurnalist, blogger və ictimai aktivistlər var. Karsten Larsen iyunun 30-da Fairmont Otelində AXCP sədri Əli Kərimli ilə görüşən maneələrin yaradıldığını da vurğulayıb. Danimarka nümayəndə heyətinin üzvü xanım Liv Holm Andersen isə Azadlıq radiosuna müsahibəsində problemləri incələyir. Biz mehmanxanada Əli Kərimli ilə görüşüb, Azərbaycandakı ictimai-siyasi vəziyyəti müzakirə etmək istəyirdik. Təhlükəsizlik işçisindən xahiş etdik ki, Əli Kərimli ilə görüşü imkan yaratsın. Onlarsa bunun təhlükəli olduğunu dedilər. Bir daha xahiş etdik ki, heç olmasa təhlükəsizlik əməkdaşlarının müşahidəsi ilə keçirək görüşü. Buna da razı olmadılar. Düşünürəm ki, onlar Əli Kərimlini yaxşı tanıdıqlarından görüşümüzə mane oldular. Əli Kərimli ilə başqa yerdə görüşə bildik və Azərbaycandakı vəziyyəti müzakirə etdik. O bildirdi ki, hakimiyyət müxalifəti, ictimai təşkilatları təzyiq altında saxlayır, mətbuatda problem yaradır. Biz partiyaların qərargahları haqda da danışdıq. You have the information. Qeyd nümayəndələrindən kimlərlə görüşdünüz? And also we had a meeting with international media support. Mətbuata beynəlxalq dəstək təşkilatı ilə görüşüb, mətbuat azadlığı məsələlərini, QHT-lərin üzləşdiyi çətinlikləri müzakirə etdik. Bizə bildirdilər ki, QHT-lər çətinliklərlə üzləşir, onların fəaliyyəti məhdudlaşdırılır. Hüquq müdafiəçiləri ilə də görüşüb, insan haqlarının durumuna dair yetərincə bilgi toplamışıq. Another meeting with a human rights activist who also told us a lot about the general situation of human rights. Azərbaycandan olan deputat Bahar Muradova deyir ki, Azərbaycanda siyasi məhbus yoxdur və ölkədə demokratik abhava var. Well, I don't think that she is right. I believe for facts and Bahar Muradovun fikrinə deyil, faktlara inanıram. Biz bu tədbirdən kənarda vətəndaş cəmiyyətindən olan çoxlu insanlarla görüşdük. Onlar Azərbaycanda 100-dən çox siyasi motivli həbsin olduğunu bildirdilər. Hökumət həbsdə olanlara nə ad istəsə qoya bilər, amma biz bilirik ki, həbs edilənlər arasında QHT əməkdaşları, internet fəalları, müxalif partiya üzvləri var. Həbsdə olan məhbuslara görüşə cəhd etdinizmi? We didn't try from our delegation, but bizim nümayəndə heyəti görüş üçün müraciət etməyib, amma bizdən əvvəl görüş istəyənlər olub. Biz məhbusların vəziyyəti ilə maraqlanırıq. So we are very interested in their situation.